بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين، الصلاة والسلام على سيدنا ونبينا أبي القاسم محمد. اللهم صل على محمد وعلى محمد وعلى آله الطيبين الطاهرين المعصومين المنتخبين المنتجبين. آشورا gecəsidir. Bu gecə neçə məsələlərlə əlamətdar gecədir. Mənim bugünkü mövzum bu neçə məsələni sizə ərz eləməkdir. Bir məsələ budur ki, bu gecə İmam Hüseyin əleyhissəlam möhlət alıbdı. Bilirsiniz ki, Tasua günü istəyirdilər Ömər Səd dəstur həmlə versinlər, hücum dəsturu versinlər. İmam Hüseyin əleyhissəlam Hazreti Ebu'l-Fazl'a gösteriş verdi. Buyurdu ki onlara de bir gece mühlet versinler. Acip sözdü ha. Heyhat min nazille diyen imam bir gece izin alır. Mühlet alır. Bir onlara de ki, bir gece mühlet versinler. Aya istiyor bir 24 saatte diri kalsın. Ölümden korkur. Allah yolunda şehit olmaktan korkur. Nedir sırrı? Bu gecenin sırrı nedir? Buyurur, bilirlər ki, enni uhibbu salat. Mən namazı sevirəm. Təlavətəl Qur'an. Qur'an təlavətini sevirəm. Və dua. Duanı sevirəm. Bu üç işi bilirlər sevirəm. Bu üç iş üçün bir gün mühlet alır. Pəs bu gecə imam dua üçün, namaz üçün, Qur'an təlavət üçün möhlət alıbdır. Və illə aşura olacaqdır tasuvat. Qeydəx biraz bunlara danışaq, bunlar barəsində. Ki, bunlar ki, möhlət alınır bunlar mövzusunda, Bunlar özləri insanın həyatında nə verir? Bilirsiniz ki, Qur'anın baxımından iki cür ölü var. Bir ölü var, əni nədir? Cənazə. Aparırlar, dəfn edirlər torpaqda. Bunlar elini ölübdür. Bir ölü var, diri ikən ölüdür, boyuna ölüdür. Yeri yeri. Yeriyə yeriyə Quran deyir, ölüdür. İnnəkə la tosmi ulmuta. Sən ölülərə söz eşidə bilirəməsən. Burada ölülərə söz eşidirəməsən, nə o mənadadır ki, bədənləri ölübdür. Onların ki, qəlbləri ölübdi, Qur'an onlara da ölü deyir.
hədisdə beləmci buyururlar. Qur'an oxuyun, evinizi qəbristanlıq eləməyin. Bu nə deməkdir? Biz ki, qəbristanda Qur'an oxuyarıq. Biz ki, ölülərə Qur'an oxuyarıq. Bu hədis deyir ki, Qur'an oxuyun, eviniz qəbristanlıq olmasın. Yəni, Qur'an oxuması onun elə bir evdə ölü vardır. Qur'an elə bir evdə ölüləri dirildir. Bu ölü dirilik qəlb ölü diriliqdir. İnsan Allahın kəlamını oxusa evində qəlbi olar diri. Vaxtı qəlb oldu diri, o evdəki diri yaşayır, olar diri yeri. Vaxtı insanın dodağında, dilində Allah kəlamı yoxdur, bu hədis istəyir desin ki, o oldu ölü. Ölü, o yaşayan yerin yeri, adı nədir? Qəbristanlıqdır. Deyir, Quran oxuyun, ta qəlbiz dirilsin. Qəlbiz dirilməsə, ölü qəlb, eviz dolar qəbristanlıq. Quran beləmizdir. Fatimə-i Zəhra sələmullah əleyhə vurur ki, o evdəki Quran oxunar, o evə bərəkət gələr. Gündə bir ayədən Quran oxuyar evində, uşaqlarının yanında. Əsəl bir fəlsəfə bu içi deyiblər gündə namaz qılaq ta evimiz qəbristanlıq olmasın. Çün namazın içində Quran ayələri var. Ta insanın qəlbi ölməsin. Pəs zikr, dua, Qur'an təlavəti qəlbi ölülüqdan nəcat verər. Vəxti qəlb ölmədi, o qəlb həyat-ı təyyibədə yaşayar, paç həyatda yaşayar. Bəzi insanlar ölüdürlər. Zikr və Qur'an təlavəti və dua qəlbin qidasıdır. Ona görə İmam Hüseyn möhlət aldı. Ta bizə desin, mən iki heyhat min nəzillə deyirəm, mən iki zillət altına getməmə üçün əhləyalımı gətirmişəm bu Kərbəlada, şəhidliğə amad olmuşam, əsirliğə amad olmuşam, mən bu üç danadan ötür bir gündə icazə alam. Çünki mən istəyirəm bunları sizə başa salam. Mən istəyirəm deyim ki, bunlardır qalmalı. Qəlbin qidaları bu üç danadır. Bunları saxlamaq lazımdır. Mən əsələn onları saxlamaq üçün şəhid oluram. Ona görə İmam Hüseynin ən böyük dərslərindən budur ki, insan qəlbini diri saxlayan. Namazla, orucla, özür istəyirəm, zikrinə və Qur'an təlavətidir. Qeydah biyaz hərəsindən də danışaq. Amma zikr insan gərək həmişə Allahın yadında olaq. Heç vaxt Allahı unutmayan. Quranda hər zada ölçü var. İnsan həmişə həyatında namaz qılmamalıdır. Çünki 24 saatini namaz qılsa və nə cür çörək yesin, nə cür kəsbi dalınca geçsin. Həddi var, sərhəddi var. Hər ibadətin sərhəddi var. İllə zikr. Əsmurullah zikrən qəsirəm. Allahı zikr edin. Allahı xatırladın. Nə qədər bacarsınız? Və deyəsən, nə cür Allahı xatırladın?
fakat bu da dilinde diyesen Subhanallah, Allah Ekber. Bu zikr, zikri lafziydi, dil zikridi. O iki insana hayat verer, insanın qidasıdır, qəlbi də Allah yadında ola. Allah yadından çıxatmaya qəlbi də. Qəflət eləmiyə Allahdan. Vəxti insan Allahdan qəflət eləmədi, onda günaha əl vurmaz. Quran deyir ki, o adamlar ki Allahı unudurlar, mücazətləri bilirsiniz nədir, cəzaları nədir? Nəsullah fəəmsahum ənfusahum. Bunlar Allahı yaddan çıxadırlar. Nəticəsi bu olur ki, Allahın bunlara cəzası bu olur ki, özlərin də yaddan çıxadırlar. Allah unutmaq nəticəsi özünü unutmaqdır. İnsan özünü unutsa, hər alçaqlığa düşər, hər günaha düşər. Bəs Allahı yadından çıxarsa həyatında, özün də, öz aqibətin də, öz həyatın da, öz dəyərin də, hər zat yadından çıxır. Nəsullah fənsahum ənfusahum. Ona görə bizə tapışırıqlar, həmişə Allah yadınızda olsun. Deyiblər, hətta ölçü çox yerlərdə deyiblər, odur ki, Allah yadına salsın. Deyiblər, get o alimdən faydadan ki, onun danışığından Allah yadına düşsün. Mən yüzəkkirikumullah. O ki, sənə Allahı xatırlasın. Get bir məclisə ki, xidalan da Allah yadına. Aslan bilirsiniz niyə Allah 17 rəkət namazı bir yerdə qoymayıbdır? Sübh saat 7, 20 dəqiqə dün namaz qıl, sonra azasın. Yox, dünya çadamı məşğul edir, bir dəm Allah yadına salır. Ona görə pərakəndə dağıldıb namazı 24 saatin içində. İnsan bir dəm çıxır eşiyə. İşləyir da, bazara gedir, ayrı işlərə görür, şeytan yavaş-yavaş biləsinə gəlir, məşğulluq biləsinə gəlir, yavaş-yavaş unutma, qəflət gəlir. Birdən deyir, Allahu Əkbər, Allah yadına salır. Əslən, Kərbəlanın içinə bax, Aşurada İmam Hüseynin davranışının, həyatının içinə bax, Tamam həyatında Allah seçilir. Tamam həyatında. Cümlələr var. Əli Əkbər şəhid olanda da Allah seçilibdir. Əli Əsxər şəhid olanda da Allah seçilibdir. Müslim ibn Əqilin şəhidliyini eşidəndə də Allah seçilibdir. Özünə oxuyanda da Allah seçilibdir. Əslən tamam yazıblar. İmam filan hadisəyə düşəndə hansı zikri dedi. Niyə? Sun o iki qəlbi diri saxlayan Allahın zikridir. Allahı xatırlatmaqdır. Allah bizə özümüzdən də yaxındır. Biz unuduruq Allahı. Bir tərəflidir. Nəhnu aqrabu ileykum min həbdil vərid. Mən sizə şah damarızdan yaxınam. Mən sizi özünüzdən də çox tanıyıram, özünüzdən də çox sevirəm. Pəs zikr, qəlbi zikri, səbəbdir insanın qəlbi diri qalsın. Ona görə insan hər yerdə Allahın zikrin gərək deyəm. Dodağında da deməsə, dilində də deməsə, qəlbində Allah zikr olun. Yusif bilirsiniz niyə günahdan qutuldu? Dedi, maazəllah, Allaha pənah aparım. Allah yadına düşdü, maazəllah. Ona görə günahdan xəlas oldu. Yusif.
Yusuf məcər Allah yanına düşməsə günahdan xəlas ola bilərdi. Yusufun imtihanı çox çətin imtihanı idi. Rahat imtihan da idi. Amma dedi mağazanda. Müharibələrin birində Peyğəmbər əksəmə bir nəfər təhlədi. Peyğəmbər müharib qoşundan bir ayrıldı. Gəldi gördü Peyğəmbər təkdi. Əlində də heç nə silahı yoxdi. Dedi tək tapım. Peyğəmbərim burada öldürümdür. Gəldi qılıncı çəkdi. Dedi, mən yəmnə oç. Mən yəhfiz oç. Kim səni mənim əlimdən qutarar indi? İndi mənim əlimdə səndə nə silahım var, mən silahım. Peyğəmbər əkrəm dedi, Allah. Dedi, Allah məni sənin əlimdən qutarar. Əlindən silah düşdü yerə. Əlindən silah düşdü yerə. Sonra Peyğəmbər alıb əlinə, deyir, indi mən yəhfəz yox. İndi kim səni qoruyar? O putpərəst deyəməz ki, Allah. O da ayıldı. O da bu hadisədə göz açıldı. Və hələ demədi Allah, dedi kəramuk. Sənin kəramın, sənin alicənablığın məni nəcat verər. Peyğəmbər bağışladı onu. O da dinə gəldi. Məqsədim budur ki, Allah zikri oradadır. O zikr. Bəs həmişə zikr eləmək, özdə qəlb inəndə. Baxın, sən bir söz danışsan, Allah yadında olsa yalan danışmasan. Allah yadında olsa günah eləməsən. Allah yadından çıxır yalan danışsan. Allah yadından çıxır günah eləyirsən. Qəlbi zikri olsa, insanda qəlbi Allah yadında olsa, onda insan günaha düşməz. Ona ki, İmam Hüseyin əleyhissalam zikr üçün bu gecəni möhlət alırdı. Dua. Əd-dua silahul mümin. Quranda Ərəf surəsində bir ayə vardı. Orada şeytan ki möhlət aldı. Arxeyn oldu ki, ila yevmin məlum qalacaqdı. Müəyyən bir günəcən qalacaqdı. İndi qiyamətdir, imamın zuhurudur. Nədir? Qalacaqdı. Şeytan qalacaqdı. Bildi ki, qalacaqdı. Arxeyn olandan sonra Allah-u Teala bir söz deyibdi. Ərəf surəsində deyib ki, fəbi izzət ikən. And olsun Allah, sənin izzəti və bu insanları aldatacaq. Nə görə aldatacaq? Sağdan, soldan, qabaqdan, dalıdan alınacaq. Ayə də Ərəf surəsində. Bunları hər dörd tərəfdən alınacaq. Yaxşı. Sağdan alınacaq. Özünün mənaları var da. Bir az deyirəm, çünki bəhsim o deyil. Yəni, bəzən ibadətlərində mən alacaq. Gözən namaz qılacaq, riyakarlığına. Sədəqə verəcək, minnət vırmağına. O, sağdan alınacaq, yəni savab işlərində mən götürəcəm. Soldan alınacaq, yəni günahla alınacaq. Qabaqdan alınacaq, qiyaməti yadından çıxartdıracaq. Daldan aldatacağım, Allah hayatında yadından çıxacaq. Neler Allah verip biləsində neymətlər geçmişdi, onları yadından çıxacaq. Onlarla aldatacağım. Dört tərəfdən aldatacağım. Ben kısa dedim, bu özü ayet geniş bir ayədir. Şeytan dört tərəfdən aldatır, o tərəfləri izah edir.
Söhbətim oradadır. İmamdan soruşurlar ki, yəbnə Rəsulillah, da şeytan adamı dört tərəfdən alladacaq. Bizə də çarə yoxdur ki, da zindanda yoxdur. Dört tərəfdən şeytanın əhatəsində yox. Və çıxmağa yol yoxdur ki. İmam buyurur ki, iki tərəfin yolu açıqdır sənə. Yuxarıya, səcdə, aşağı. Dua sənin silahındır. Allaha əlini qaldıra bilsin, özünün bəndəçiliği və Allaha görsədə bilsin səcdə ilə və dua ilə öz yalvarışı və Allaha desin, onlarla sən şeytana qalib gələsin. Bunlar silahdılar cəhad-ı əkbərə. Dua səcdə. Bəs dua beləmci bir məsələdir. İmam buyurur, dua yola çıxdı. Orada sən eləyə bilsin, tövfiq tapasan, dua eləyəsən. Dua əhli olsun, şeytanı vurasan. Dua nə istəyirsən Allahdan, hələ Allah nə cür verəcək sənə? O bir ikinci dərəcəli bəhsidir duadan. Mümkündür Allah məsləhət bilə istədiyi verməyən bu dünyada. Hədis var, insan Allahdan nə istəyir, verər. Ya dünyada, ya ahirətdə. Heç vaxt istədiyini Allah imtina eləməyəcək. Odunu yəstəcək. Quranda konkret ayədir. Deyir, məni dua edin, cavab verin. Amma cavab vermə demir, hal-hazırda cavab verin. Hökmən sənin duan qəbuldir. Dua insan eləsə qəbuldir. Amma duasın havaq verməkdir. Bəzi dualar məsləhətdə sənin dünyada sənə verələr. Dua, duan qəbul olsa dindən çıxasın. Əs-salamu aleykə. Ya qəmərə müniri bəni Haşim. Əs-salamu aleykə ya əbəl fəzl-əbbas.